Şəkidə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qanunsuz ət kəsimi ilə məşğul olan vətəndaşlara qarşı tədbirlər həyata keçirilib. Aktanın əməkdaşları ilə yanaşı tədbirlərdə Şəki Şəhər İcra Hakimiyyəti və Şəki Şəhər Rayon Polis Şöbəsinin nümayəndələri də iştirak edib. Qanunsuz və sanitariya gigiyena qaydalarına əməl etməyən qəssablara qarşı cərimələr yazılıb. Həmçinin ət kəsimi həyata keçirilən yerlərdə heyvanı asmaq üçün istifadə edilən xüsusi qarmaqlar yerindən kəsilib. Qəssablara xəbərdarlıq edilib ki, əgər heyvanları ət kəsim məntəqəsindən yenə də kənarda kəssələr, onları daha ciddi cərimələr gözləyir. Heyvan kəsim fəaliyyətinin tənzimlənməsi haqqında Azərbaycan Respublikasının prezidentinin sərəncamının icra olunması ilə bağlı baytarlıq sanitariya, sanitariya gigiyena qaydalarına cavab verməyən yerlərdə, küçələrdə, yol kənarlarında qanunsuz kəsimin qarşısının alınması üçün mütəmadi olaraq təbliğat təşviqat işləri aparılmışdır. Dəfələrlə xəbərdarlıq eləməyimizə baxmayaraq, bəzi sahibkarlar tərəfindən qanunsuz kəsim bu gün də davam edir. Ona görə də bu gün cənab prezidentin sərəncamının icra edilməsi üçün baytarlıq sanitar norma qaydalarına cavab verməyən yerlərdə kəsimin həyata keçirilməsinin qarşısının alınması üçün rayon icra hakimiyyətinin nümayəndələri, daxili işlər qurumlarının nümayəndələri və bizlə birlikdə tədbirlər həyata keçirilir.